Mənbəyini Zəngəzur dağ silsiləsindən götürən Oxçuçay ermənilər tərəfindən ciddi çirklənməyə məruz qalıb. Zəngilan rayonu ərazisindən keçərək Araz çayına tökülən çayın sənaye tullantıları ilə çirklənməsi nəticəsində su yararsız hala düşüb. Canlılar məhv olub. Çay sənaye tullantıları ilə çirkləndirilərək yararsız hala gəlib. Bununla bağlı bir qrup QHT beynəlxalq təşkilatlara səsləndilər. Yalnız söhbət tək çayın çirklədilməsindən söhbət getmir. Təsəvvür gətirin ki, 30 il ərzində siz demə bu çay nəinki çirklendirilmiş, hətta çaya çox insan sağlamlığına zərər vura biləcək. Kənd təsərrüfatında müxtəlif sahələrdə istifadəsi qadağan olan belə ağır metallarla zənginləşdirilmiş tullantıların... Bəli, bu əslində sözün əslində mənasında bir ekoloji bir terror idi. Təşkilat rəhbərləri qeyd etdilər ki, Qafan və Qacaran dağ mədən sənayesinin tullantıları ilə hədsiz dərəcədə çirkləndirilən Oxçuçay sanki sənaye tullantılarının kollektora rolunu oynayır. Araz çayının Azərbaycanda əkin sahələrinin suvarılması üçün böyük əhəmiyyətə malik olduğunu nəzərə alsaq, onun məişət və kənd təsərrüfatı ehtiyacları üçün istifadəsi son dərəcə mənfi nəticələrə səbəb ola bilər. Qeyd olundu ki, Ermənistanda mədən çıxarma sektorunda fəal iştirak edən Kronemet Alman şirkəti ekostandartlara riayət olunması barədə bəyanatlara baxmayaraq fəaliyyətinin ətraf mühitə təsirini davamlı olaraq nəzərə almır. Ermənistan və Almanyanın Kronemet Holding şirkətinin əsas səhmdarı olduğu Qaçara mədəni işlədən Zəngəzur mis molibden zavodu ətraf mühit və insan sağlamlığı üçün çox ciddi təhlükələr yaradaraq Oxçuçayı təhlükəli həddə çirkləndirir. Yəni bizim monitoring qrupunun verdiyi, yaydığı sənədlərdə biz açıq-aşkar görürük ki, bu hətta orada faiz nisbəti ilə də göstərilir. Hansı səviyyədə çirklənmə var, nadir balıq növləri var ki, hansı ki bu çaylarda kütləvi şəkildə məhv olunur, məhz həmin o cinayətkar əməllərə görə. Və düşünürəm ki, Almanya kimi dövlətin, şirkətinin bu sahədə, bu səpkidə fəaliyyət göstərməsi, bu təbii ki, yol verilməz bir haldır. Xüsusilə də insan hüquqları kontekstində məsələyə yanaşdıqda, burada nəinki faunanın mühafizəsi, nəinki ətraf mühitin mühafizəsi, bu bütövlükdə əhalinin genel fonduna vurulmuş zərər nöqtəyi nəzərdə məsələn yanlışlıqda, mən düşünürüm ki, çox ciddi öhdəliklər müəyyən edir həmin şirkət qarşısında. Sənəddə bildirilir ki, bu ekoloji terrorun qarşısı alınmalıdır. Dünyanın nüfuzlu ekoloji təşkilatları buna səssiz qalmamalıdır. Sonda dünyanın nüfuzlu ekoloji qurumlarına yaranan təhlükəli vəziyyətlə əlaqədar müraciət rəsmi imzalandı. Almaniyanın Azərbaycandakı səfirliyinə müraciət edərək məsələ ilə bağlı səfirlə görüşün keçirilməsi xahiş olundu.